Cəbrayılda mina partlayışında xəsarət alan anam əməkdaşı evə buraxılıb. 30 yaşlı Əli Şükürov iyunun 19-unda Cəbrayılda piyada əleyhinə minaya düşüb. Partlayış dalğası zamanı torpaqdan qalxan daş parçaları agentliyin əməkdaşının ayaqlarına yüngül xəsarət yetirib. O rayon xəstəxanasına aparılıb, zəruri müayinələrdən keçərək evə buraxılıb. Qeyd edək ki, Cəbrayıl rayon prokurorluğu tərəfindən hadisə yerinə baxış keçirilib. Məhkəmə tibb ekspertizası təyin edilib və digər prosessual hərəkətlər yerinə yetirilib. Faktla bağlı araşdırma aparılır.